modulda 2x - 9 ifadəsinin qiymətini ən kiçik edən x üçün verilən ifadənin qiymətini hesablayın. Əvəcə modulun ala biləcəyi ən kiçik qiymətin 0 olduğunu ə, yəni baxaq. Çünki modulda yerdə qalan hallarda çıxan ədədlər hamısı müsbət olduğu üçün müsbət ədədlərdə hamısı 0-dan böyüdür. Deməli hər hansı bir modulun ala biləcəyi, əgər ala bilirsə ən kiçik qiyməti 0-dır.

və alınırsa deməli bu müxtəsir vurma düsturudur. Və həqiqətən də 1.5-i 2-yə vursaq, həmişə x-a vursaq bu bizə 3x verər. Deməli yuxarıdakı və aşağıdakı ifadələr hər biri həmişə müxtəsir vurma düsturudur və biz qeyd edək, deməli yuxarıda x - 1.5-in mötərizə kvadratı, aşağıda isə x + 1.5-in mötərizə kvadratı alınacaqdır. Əgər 4.5-i yerinə yazsaq, 4.5 - 1.5 və 4.5 + 1.5 verilən ifadənin ümumi kvadratını qeyd edirəm. Yuxarıda sadəcə 3, aşağıda isə 5 6 alınır. Və bu ifadənin də kvadratı bərabərdir 1/2-nin kvadratı, yəni 1/4-dür və ya 0.25 yaza bilərik. Deməli doğru cavabımız 0.25 olacaqdır və ya 1/4 olaraq da qeyd etmək olar.